Bir neçə utilizasiya çekini təqdim etməklə avtomobil almaq qanunidirmi? Ümumiyyətlə bu çeklərdən istifadə edərək yeni avtomobil əldə etmək mümkündürmü? Bax bu suallar insanları narahat eləyirdi, maraqlandırırdı. Biz də araşdırdıq. Çünki kifayət qədər Sovet avtomobili var, utilizasiyaya getməli, gedən və getməli olan avtomobillər var. Ona görə də istədik ki, vətəndaşlarımız üçün qaranlıq qalan bu məqamlara aydınlıq gətirək. Bəli. Onları cəmləməklə Yeni avtomobil əldə eləyə bilərsiniz. 1500, 2000 və 3000 manat. Sizin üçün əlavə qazanc gətirə bilər. Azərbaycanda avtomobillərin utilizasiya prosesi artıq real nəticələr verməyə başlayıb. Məqsəd köhnə texniki və ekoloji standartlara cavab verməyən nəqliyyat vasitələrini yollardan uzaqlaşdırmaqdır. Vətəndaş isə avtomobilini təhvil verdikdən sonra ona təsdiq edici sənəd təqdim olunur. Bu da Belə köhnə avtomobiliniz varsa, bunu utilizasiya mərkəzinə gətirirsiniz, təhvil verirsiniz və əvəzində belə çek əldə edirsiniz. Bundan sonra bu çekləri üst-üstə yığaraq yeni avtomobil əldə eləyə bilərsiniz. Müsbət məqamlardan biri həm də odur ki, burada utilizasiyaya verilən nəqliyyat vasitələrinin sayında da məhdudiyyət yoxdur və istənilən şəxs istənilən sayda nəqliyyat vasitəsini sərəncam vermə hüququ əsasında utilizasiyaya təqdim eləyə bilər. Bu sənəd isə iki seçim imkanı yaradır. Ya bir dəfəlik pul ödənişi almaq, ya da yerli istehsal olan yeni avtomobilin alınmasında güzəştdən yararlanmaq. Seçim isə yenə vətəndaşındır. Müsbət məqam isə ondan ibarətdir ki, əgər şəxs utilizasiyaya verilmiş 10 nəqliyyat vasitəsinə görə 10 ədəd belə deyək 3000-lik təsdiq edici sənədə sahibdirsə, həmin sənədləri bir yerli istehsal yeni nəqliyyat vasitəsinin güzəşt məbləği kimi 30 min dəyərində müraciət eləyərək istifadə eləyə bilər. Bəzən həyətinizin bir küncündə illərdir yararsız, köhnə qalan bir avtomobil sizin üçün əlavə qazanc gətirə bilər. Bunun üçün isə qeyd elədiyimiz kimi En Böyük Ovaz portalında güzəştli satış üçün elan olunmuş nəqliyyat vasitələrinin siyahısına daxil olunmalıdır. Orada müvafiq göstəriciləri, parametrlər nəzərə alınaraq ərizəçi özü istədiyi nəqliyyat vasitəsini siyahıdan seçim eləyir və həmin təsdiq edici sənədləri ora əlavə etməklə satıcıya müraciətini yönləndirir. Birdəfəlik ödənişə üstünlük verənlər üçün məbləğin 70%-i 30 iş günü ərzində bank hesabına köçürülür. Digər seçim isə daha uzun müddətli fayda vəd edir. Belə ki, vətəndaş bu sənədlə yerli istehsal yeni avtomobili daha sərfəli şərtlərlə əldə etmək imkanı qazanır. Üstəlik, bir neçə utilizasiya sənədini birləşdirərək avtomobilin dəyərinin böyük hissəsini, hətta tam məbləğini ödəmək də mümkündür.